Bugün Dövlət İmtahan Mərkəzi Bakı şəhərinin Nəsimin Ərmanov, Sabunçu, Səbail, Xətai rayonlarında, Gəncə, Lənkəran, Şəki şəhərlərində, Astara, Ağdam, Ağcabədi, Ağsu, Biləsuvar, Daşkəsən, Xızı, İmişli, Kürdəmir, Qusar, Saatlı, Şabran, Samux, Şəmkir, Siyəzən və Zərdab rayonlarında ümumi 9 illik orta təhsil səviyyəsi üzrə buraxılış imtahanı keçirib. Bu barədə Dövlət İmtahan Mərkəzi məlumat yayıb bildirilir ki, bugünkü imtahanda 47.917 şagirdin iştirakı nəzərdə tutulub. İmtahan saat 11-də başlayır, saat 10.45-də buraxılış rejimi başa çatıb. Bundan sonra gələn şəxslər imtahan binasına buraxılmayıblar. Kütləviliyin və təmas hallarının qarşısının alınması məqsədi ilə imtahan binasına müxtəlif daxil olma vaxtları müəyyən edilib və buraxılış vərəqəsində həmin vaxt göstərilib. Bundan başqa, bugünkü imtahanda 12 nəfər fiziki məhdudiyyətli şagird iştirak edib. Onların rahat şəkildə imtahan verməsi üçün zallarda ayrılıb, gözdən əlillər üçün tapşırıqların oxunması, cavab vərəqələrinin doldurulması və s. işlər üçün fərdi nəzarətçilər də təyin edilib. İmtahan keçirilən şəhər və rayonlarda ümumilikdə 195 imtahan binası, 3575 imtahan zalı ayrılıb, imtahanların idarə olunmasına 568 imtahan rəhbəri və ümumi rəhbər, 4434 nəzarətçi müəllim, 643 buraxılış rejimi əməkdaşı və 195 bina nümayəndəsi cəlb edilib. Onu da xatırladaq ki, imtahan verilən ərazilərdə postpatrol xidməti və təcili tibbi yardım briqadası fəaliyyət göstərib. Biz də kanalımız adından imtahan verən bütün şagirdlərə uğurlar arzulayırıq.